Valla mən açıq sizə deyim, məni mən Müjü ilə tezə-tezə danışanda mənə Müjü haqqında çox şey yazmışdılar, çox şey demişdilər. Müjü o vaxt elə eləyib, Müjü o vaxt belə eləyib, Müjü elədi, Müjü belədir. Bax, özü yanındadır. Mən ona ilk gündən dəstək olmuşam. Ətrafımda elə insanlar olub ki, mənə deyib ki, Arzu, Müjüyü yanında tutma, Müjü ilə görüşmə. Mən sizə açıq deyirəm, bax, and ola Allaha. Deniz, Allah şahididir. Mən heç vaxt insanlara birincisi yuxarıdan aşağı baxmıram. Bu bir. İkincisi, mən o xətrini çox istəyirəm. O qız mənə zərərsizdir. O qızın mənə zərarı yoxdur. Başa düşdünüz? Hər insan həyatında səhv olur. Mənim də həyatımda səhv var. Səhvsiz qul yoxdur. Başa düşdünüz? Çalışın bu həyatda özünüz güzgüdə özünüzə baxın və evindəki, içindəki bil evində balon varsa, sabah sənin o balon nə olacaq bilməyəcək, bilmirsən. Başa düşdün? Ona görə mən onu sevə-sevə yanımda, kim mənim haqqımda düşünürsə, sən də onun tayısan, eləsən. Heç oğlumun bir yerinə ki. Başa düşdünüz? Ona görə keyf elə. Getdim Çimen Arzu. Qutardı getdi. Tamam. Kim nə deyər, nə deməz, Qurana and olsun, vecimə deyil. O mənə gəlib deyənlər ki, sənin səviyyəndir. Niyə? Sizin səviyyəniz yüksəkdir. Eybi yox. Qoy biz səviyyəsiz olaq. Siz səviyyələrdə, yüksəklərdə olun.